Gördüyünüz bu təbii göllər Zərdab rayon Gözəksovu kəndindədir. Camlı torpağın suya bilmədiy, pay torpağını suya bilmədiy halda bax bu göllərə 4-5 dənə belə göl də təqribən 80 hektara qədər də ərasi var su tutmayla. Va Paşaiyev Əlib Əlbir olub bunların hər biri ilə bu gölləri dolduldadır. Bizim torpaq pay torpaqlarımızı oradan sudan alıb piyanır. Xahiş edirəm cənab prezident, mehriban xanım, lazımi təşkilatlar Bizə bir köməklik eləyin. Dəfələrlən əhli man müəllimə, Melarasiya müdirinə, Paşayev əlfa su assosiasiyasının sədrinə, icra nümayəndəmizə, icra hakimiyyətinə müraciət etməyimizə baxmayaraq bu sahələrimiz suluya bilmirik. Mart, fevral-mart ayında suladığımız sahələrdir. Qış su vurmuş. Ondan belə sahələrimiz yanıb kül olmuşdur. Xahiş edirəm lazımi tədbirlər görülsün. Bu boyda göllər hamısı doldurulub 4-5 belə göl kaş elirəm bunu bir tədbir görsün. Suba baxanda da bilinir ki, bu göllər o dərəcədə doldurulub ki, sahilə tək. Balığın ölməməsi üçün. Təbii göllərdə hər birində balıq, balıq saxlayır burada. Qeyri-qanuni, heç birinin rəsmi deyil. Hamsin texniki ekologiyadan sənəd düzəldirlər, texniki sənəd. Bələdiyyədən kağız alırlar, texniki sənədlər. Heç birinin hüququ sənədi yoxdur. O cümlədən də fond torpaqları dafalarla müraciət eləməyimizə baxmayaraq fond torpaqları sulanır, 1000 hektarlarla öriş yerləridir, sulanır və bizdə qalmışıq, çıxılmaz bir vəziyyətdə. Xahiş edirik, bizə kömək edərləsin. Hərəsi də bax, baxanda da bölünür, bir daçat tikib, bağçalarında da, da özləri istədiyi kimi yeyir, içir, şeylərini də əhalini fikirləşən yoxdur. Paşayev Əlif də deyir, get kimə deyirsən deyə, istəsən prezidentə də. Mən heç kəsəndən qormuram. Mən də indi məcburam müraciət edirəm dəfələrlə bütün təşkilat təşkilatlara södən ötür müraciət eləmişik. 9 hektar tək bizim torpağımız var. 36 başlı ailə üzvümüz var. Ləcber olmuşuq biz bu kənddən imtina edib çıxıb gedəcəyik. Xahiş edirəm bizə bir köməkliyi edəsiniz.